Bəziləri deyir ki, Hafsacıyev danışdıraq mı Kərimoval haqqında? Kərimoval deyir ki, bu günlərdə müasir Müsavat Partiyasının sədri Hafız Hacıyev Kanal 10 TV-yə müsahibə verərək, Müsavat Başqanı İsa Qəmbərin Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kəmlinin ünvanına tənqidi ifadələr səsləndirib. Müxalifət ilə Qəmbərov yəni Kərimov əla diyor ki, onlar həmişə satqın adamlar adından çəkmir. Hafız Hacıyevin bu müsahibəsi sosial şəbəkələrdə aktiv olan Azərbaycan Xalq Cəbhəsi Partiyasını təmsil edən gəncləri narahatçılığına səbəb olub. Onlar öz statuslarında Hafız Hacıyevi kəskin tənqid ediblər.